Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün müğənni Rəhim Rəhimli gecə saatlarında vəfat edib. Hazırda mərhumun evində onunla vida mərasimi keçirilir. Mərasimdə Rəhimin yaxınları, ailə üzvləri, dostları və şov biznesin tanınmış simaları iştirak edirlər. Onlardan biri də müğənni Niyam Salamidir. Mərasim zamanı sənətçi gözyaşlarına hakim ola bilmədi. O, Rəhimin evinə daxil olaraq tabutuna sarılıb, hönkür-hönkür ağlamağa başlayıb. Sənətçinin bu vəziyyəti sözün əsl mənasında ürəkləri ağrıdıb. Xatırladaq ki, sənətçi ürək tutmasından vəfat edib. O, uzun müddət idi sirrozdan əziyyət çəkirdi. O uzun müddət idi sirrozdan əziyyət çəkirdi. 43 yaşlı Rəhim Rəhimli bugün saat 12-də Bülbülə qəsəbəsində torpağa tapşırılacaq. Allah rəhmət eləsin.